SOCAR'ın 2016-cı ildən 5 il müddətinə dövriyəyə buraxdığı ilk istiqrazların tədavül müddəti başa çatıb. İstiqrazların sonucu kupon ödənişi nəticəsində 1,25 milyon dollar məbləğində faiz gəliri, eyni zamanda 100 milyon dollarlıq əsas məbləğ istiqraz sahiblərinin hesablarına köçürülüb. Bununla da 5 ildə investorların yekun kazancı 25 milyon dollara çatıb. SOCAR Kapitalın nümayəndəsi Turan Talıbova bildirib ki, hazırda SOCAR'ın yeni 100 milyon dollarlıq istiqrazlarına abunə yazılışı davam edir. Emisiya üçün abunə yazılışları artıq başlayıb və 29 oktyabr tarixinə qədər davam edəcək. İnvestisiya etmək istəyən şəxslər, hüquqi və fiziki şəxslər asan 1-5 xidmətlərində açılmış SOCAR istiqrazları köşklərinə və yaxud Respublikamızda fəaliyyət göstərən lisenziyalı istənilən investisiya şirkətlərinə yaxınlaşıb istiqrazlara abunə yazılışında iştirak edə bilərlər. İkinci emisiyada 100 milyon dollar həcmində buraxılıb, nominal 1000 dollardır, 4,5% illik gəlirliklə buraxılıb və 5 illik tədavül müddətini malikdir.